Bakıda səfərdə olan Zimbabwe, Efiopiya prezidentləri və Kenyanın baş naziri Asan xidmət mərkəzi ilə tanış olub. Onlara Azərbaycan brendi barədə ətraflı məlumat verilib. Azərbaycanın asan xidmət modelinə maraq artır. COP29 çərçivəsində ölkəmizə gələn Zimbabwe prezidenti Emmerson Dambudzo Mnangagwa 7 saylı asan xidmət mərkəzinin fəaliyyəti ilə tanış oldu. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinin fəaliyyət istiqamətləri, o cümlədən asan xidmət mərkəzləri və sosial innovasiyalar istiqamətində həyata keçirilən layihələr barədə ətraflı məlumat verildi. Qonaq jurnalistlərə açıqlamasında COP29-un əhəmiyyətindən danışdı. Bir çox ölkənin liderləri Azərbaycana toplaşıb. COP29 ölkələri birləşdirən tədbirdir. Efiopiya Federativ Demokratik Respublikasının prezidenti Taye Atsiki Selasiye və Kenya Respublikasının baş naziri Musalia Mudavadi də asan xidmətin qonağı oldu. Çox fantastik bir məkandır. Başqa yerlərə getməyə ehtiyac yoxdur və əlavə vaxt ikisi də yaşanmır. COP29-dan gözləntilərimiz böyükdür. İqlimə zərər verən ölkələr daha çox maliyyə ilə bağlı öhdəlik götürməlidirlər. Asan xidmət mərkəzini gördüyümə çox məmnun oldum. Burada xeyli sayda xidmət vahid məkanda həyata keçirilir və buna görə asan xidmət çox mühüm işlər həyata keçirir. Bir çox ölkələr belə modellər yaratmaq istəyirlər, amma alınmayıb. Mən Azərbaycanda asan xidmət modelinin bu cür fəaliyyətini gördüyümə şadam. Göstərilən maraq Azərbaycan brendinin gələcəkdə daha çox ölkədə tətbiq olunacağını deməyə əsas verir. Şəfiqə Hüseynova, Fərhad Quliyev, Səbinə Bayramova, ATV xəbər.